İsveç'ten gelip iddia edir ki anamı öldürüpler. Öyle bir hanım var idi ki bir 3-4 yıl bundan kabak anamın güvenini kazandı. Ve anam insultla hastaneye düşenden sonra bize deyirdi ki anamızın vaziyeti yaxşıdır, narahat olma, narahat olma. Son 2 gün kalmış, bana dedi ki anamın vaziyeti pisdir, gel. Ben de gelenden sonra gidip onu yoklattırdı. Baktık ki bu koronadır. Sonra saha hekiminden gidip ölüm kağıdı isteyende. Saha hekim dedi ki Daşdamirova haradadır. Dedim dünyasını değişir. Dedim neden? Dedi insult. Dedim insulttan. Dedi bu yalandı. Mene 4 gündür mesaj gelip ki senin anan koronadır. Nömrə göstərdi. Kimin nömrəsidir? Dedim anamın. Kimdədir? Dedim bu həmin qızda. Ben niyə cavab vermir? O qız kimdi? O qız elə bil 3-4 gün, 3-4 il bundan qabaq anamın həyatına girib, baxıb ki, iki oğul xaricdə. Burada buna baxan yoxdur. Bəs sizin başqa bacınız, qardaşınız yox idi Azərbaycanda? Bacım var, amma ki bacım o qədər də, necə deyim, əlindən elə də işte anama baxmağı bacarmazdı, elə də. O qızın adı nə idi? Xəyalə Nəbiyeva. Xəyale Nəbiyeva. Bu Xəyale Nəbiyeva sizin evə düşüb ananıza baxırdı. Bəs indi niyə şübhələnirsiniz? Nəyə əsasən sizin bu şübhələr yaranıbdı ki, sizin ananızı o qadın öldürübdü? Nə idi maraq? Ananızın pulun mu uğurlayıb, qızılın mu uğurlayıb, evin mi satıb, neyib? Elə bütün hamısı, pulunu, qızılını. Çünki anamın borc dəftəri var idi, hər şey yazılırdı ora. O dəftəri o götürüb çırdı. Mən bundan xəbərdar oldum ki, o dəftəri artıq ondadır. Zəng vurdum ki, dəftəri gətir. Dəftəri gətirəndə baxdım dəftərin içində həmin yazılar yoxdur. Niyə cırıb sizcə bərəkləri götürdü? Çünki orada bunun atasının adı var idi. Atası mormor zavodunun yiyəsidir. Dayısında pullar var idi qohumlarında.